Salam dəyərli izləyicilər, İngilis dili danışıq dərslərinin ikinci dərsini sizlərə təqdim edirəm. Obyekt əvəzlikləri, object pronouns, tək halda, singular, mənə məni, me, sənə səni, you, ona onu, kişi cinsində, him, ona onu, qadın cinsində, her, ona onu, canlı cansız, it, cəm halda, plural, bizə bizi, us, sizə sizi, you, onlara onları, them. Gördüyünüz kimi you həm sənə səni, həm də sizə sizi kimi tərcümə olunur. İndi isə bu dərsə aid əsas önəmli sözləri öyrənək. Ad, name, soyad, surname, rəng, color, ağ, white, qara, black, boz, gray, qəhvəyi, brown, sarı, yellow, yaşıl, green, qırmızı, red, çəhrayı, pink, narıncı, orange, bənövşəyi, purple, mavi, blue, tünd, qaranlıq, dark, açıq, işıq, light, kölgə, shadow, dərin, deep, dayaz, shallow, sevimli, favorite, soyuq, cold, isti, hot, gec, late, erkən, early, yorğun, tired, ac, hungry, susuz, thirsty, qəzəbli, angry, qorxan, scared, doğru, true, düzgün, correct, hava, weather, güneş, sun, güneşli, sunny, bulut, cloud, bulutlu, cloudy, yağış, rain, yağışlı, rainy, qar, snow, qarlı, snowy, isti, ürkü, warm, burada, here, orada, there, qısa forma, short form, gözəl, qəşəng, nice, ucuz, cheap, bahalı, expensive, yaşlı, köhnə, old, gənc, young, yeni, new, pis, bad, yaxşı, good, yaxşı, well, çox yaxşı, very well, rahat, comfortable, çox, very, gözəl, beautiful, ağır, heavy, çətin, hard, doğru, right, zəngin, rich, kasıb, poor, böyük, big, geniş, large, kiçik, small,
maraqlı, interesting, interesting. Xoşbəxt, happy, happy. Kədərli, sad, sad.